Salam hörmətli kanal izləyiciləri, bugünlərin masazırda 3 sotda 2 mərtəbəli evlə sizi tanış etmək istəyirəm. Gördüyünüz kimi həyəti çox geniş. Evin solundan podvala giriş var. Evin arxasında çən qoyulub. Burada mətbəx mebeli yığılıb. Burada bir dənə balıcı yataq otağı. Solunda qonaq otağı. İkinci mərtəbəyə qalxırıq. Bu yataq otağıdır. Yataq otağından gözəl mənzərə. Bu da bir otaq. Buradan da gördüyünüz kimi pəncərədən həyətə həm də ki Duzlu gölə gözəl mənzərəsi var. İkinci mərtəbəndə bir dənə də balaca üçüncü otağı.
qiyməti 75 min manat.